Emotion Train Love. Aí ela está. Kato Sapati Track. O gün biri tükür avtobus, ha? Deyirəm, ala pulu kim verirdi? Mənə desə yaxşıdır. Ha, ölçə. Deyir olanda verərəm də. A, mən də gətirdim mantrafqanı, təhpəsinə mantraf deyirəm. Düz eləmişsən, nə var hə pulsuz minir avtobusa? Avtobusa çıxırsan, yebə vermirlər oturmağa. Ay xala, basamazsan sənə nəyi? Onsuz da içəri girəndə sənə yer verirlər də. Mənə bilirəm ki, avtobusa minib pul verməyən şəxs üçün cinayət işi açmaq lazımdır. Doğru deyirəm, qardaş. Bəli. Tamamilə doğrudur. Qızıl xırdalıyırsan. Bəli. Diqqət, məqsədin əsl üzü. Saxla, saxla. Hara çağırıram? Ay, siz hara gedirsən? Əhməd deyə. Başı xarabdır. Əhməd nə də, bən avtobus yevlağa getmir? Yox. Get bir yazın da. Nə yazaq? Cəminə zar yaz. Yaz ora ki, bu avtobus yevlağa getmir. Ala, yazmışıq da. Nə? Avnir, Fəhlə Prospekti, Əhməddi. 244 açanla yevlağa gedir. Mən nə bilim, ha? Bəlkə sən Əhmədizdən fırlanıb yevlağa gedir. Mən Nostradamusam, ha? Ha? Dilləndə səsi çıxar. Sənin xəbərin var, mənim 50 binlik kontrum gedib. Bütün yevlağa ayaq üstə bərəkətlə qurban olum. Yevlağa ayaq üstə məni göndirir. Sənin Allahın verdi ki, mənim bu nəfsə eləm yaxşıdır. Aç qapını. Aç, aç. Aç qapını ayaqlayacaq sən. Qapıda durmaqla zətlə baxış. Siz də nə vaxta kimi gözünüzü döyəsiniz, bax, belə də olarsın. Sağ! Min maşda cəhənnəm ol. Özün cəhənnəm ol. Çıxar gedir də, o minəndə baxmır ki, hara gedir.